Şamil, biz təhsildə yeniliyi tətbiq etdiyimiz zaman buna müxtəlif baxışlar olur. Etiraf eləyək ki, kurikulum tətbiq olunduqdan bu günə qədər hələ də bununla barışmayan müəllimlər var və ənənəvi yolla tədrisin daha yaxşı və daha məqsədə uyğun olduğunu tərəfində olanlar var. Hal-hazırda tədrisə, təhsilə yeni yanaşma gəlir, sistem. Və bu da etiraf eləyək ki, bir çox müəllimləri narahat eləyir. Biz necə insanları maarifləndirməliyik bu istiqamətdə? Və mən etiraf eləyim ki, bu verilişdə bu mövzuya yenidən qayıtmağımız ondan irəli gəldi ki, bir neçə veriliş bundan əvvəl də bu mövzuda biz danışmışdıq. Amma ehtiyac var ki, insanlar bu sahədə maariflənsin. Biz nədən başlamalıyıq? Deməli, Kurikulumu tətbiq etdiyimiz zaman biz müəllimləri buna hazırlamadan, siz həm başlamalıyıq. də bu sahədə milli məsləhətçi Bəli, olmuşsunuz. bəli. Biz prosesi tətbiq etdik və bunun sonrakı nəticələrin hiss eləyirik. Amma bu gün sistem təhsilindən danışırıq. Biz burada necə tətbiq eləməliyik ki, o səhvlərlə qarşılaşmayaq biz? Deməli, Orxan müəllim, çox maraqlı və lazımlı məqamdır burada. Bu əslində atalar oğullar problemi kimi bir şeydir. 15-ci əsrdə hansısa bir ustaddan, alimdən, nə bilim, müdür işdən, müriddən soruşsaydın, deyəcək ki, bizim vaxtımızda belə idi. İndi zaman dəyişib. 20-ci əsrdə də soruşsan həmin sözü deyəcəklər. İndi də soruşsan, biz də bugün hansısa bir şagirddən, halbuki bir proqram yığır, özü bir kodlaşdırma aparır, bir robot düzəldir. Mən onu bacarmıyor, demək ki, bizim vaxtımız daha fərqli idi. Ki elə bəyəm sistem var idi ki, belə indi tez-tez səslənir ki, bəyəm onda kurikulum var idi ki, nə bilim, Yusif Məmmədəliyev çıxdı, filan alim çıxdı. Belə-belə düşüncələr daim olacaq, bu təbii prosesdir. Amma bunun yanlış tərəfi əslində, mən 2006-cı ildə o milli məsləhətçi olduğumuzu kurikulum ilə bağlı, yəni bir yaxınlarda elə bununla bağlı bir məqaləm də var idi. Mənim düşüncəmə görə, kurikulum o vaxt yeni layihə olaraq, təzə tədris proqramı olaraq gələndə, bir indi onun başında olan bir neçə şəxslər var idi və çox yanlış bir PR aparıldı, reklam aparıldı. Və sanki neçə ilin dəstəyən müəlliminə bir nəfər gəldi, yığdı başına, dedi ki, bundan sonra indi öyrəndikləriniz, öyrətdikləriniz lazımsız bir şeydir. Qoyun qırağa, yeni layihəyə gəlir, dünya dəyişib. Adam 20 illik, 30 illik, 40 illik bir təcrübəsi var, böyük insanları yetişdirib, həmin adamları yetişdirib və bu sözü ona desən, o kurikuluma nifrət eləyəcək. Bir, çörək məsələsi var, burada dediyim aldığım əvacib var. İki, bu adamın mənəvi tələbatı var ki, adam dərs keçir, öyrədir və öz dediyinə də inanır. Və sən buna cavab edirsən, yanlış eləyirsən və düşünürəm ki, sistemdə əslində biz bu yanlışlığı atmamalıyıq. Mən tez-tez təlimlərdə də, seminarlarda da, müəllimlərimizlə danışanda da ki, bunun içərisində bir 30 il bundan qabaq Sovet dövründə deyək də, yəni 90-cı illərdən əvvəlki, o sonra qarışıqlıq oldu ki, biz sistem itdi. 30 il bundan qabaqki əvvəldə müəyyən dərslərə, müəyyən siniflərə baxanda, və dünən axşamdan belə mən sinif yoldaşlarımın oturub bizim müəllimlərin bizə kimyadan, fizikadan, laboratoriyada necə işlədiyimiz prosesləri göstərir. O dövrün proseslərin içərisindədir. Bir ənənə qırıldı. Bizdə bir dəyişiklik, yəni müharibənin gətirdiyi fəsadlar, ümumiyyətlə 90-cı illər büdcə. bəli. 90-cı illərdən bu tərəfə ənənə qırıldığına görə biz bu gün yeni proseslərə qəfil qoşuluruq. Nə mənada? Dünya çox bir, belə deyim, müxtəlif formada və sürətlə inkişaf eləyir. Biz həm arxada qalanları yığış-yığışdırmalıyıq və həm də gəl buna çatmalıyıq. Bu problemlər bizi bu gün incitsə də, təhsildə mənə görə, mənim düşüncəmə görə sistem dediyimiz, hətta yəni hər bu termin trend olaraq çıxıb səsləndiririk, məqalələr yazılır, təlimlər keçilir. Əslində mənim düşüncəmə görə elə bizim istəmək, görmək istədiyimiz 100 il bundan qabaq da dədən, baban görmək istədiyi təhsil formasıdır. Mənim də bugün görmək istədiyim, oxuyursan ki, sistem nə deyir? Deyir ki, komanda işi olsun, görərək toxunaraq işi olsun, fərdi yanaşma olsun, sosiallıq olsun. Burada müəllim, Azərbaycan müəllimi çox yaxşı qeyd elədi, sənət öz yerində olsun. Deməli, onda təhsildir də, başqa deyə bu adın niyə sistem qoyuruq? Normal təhsildir, bildiyimiz, birazdan indi deyəcək ki, məsələn, mən durub deyəcəm ki, Science, Technology, Engineer, Math, yaxşı, artı da qoyduq içərisində sistem plus art oldu. Və ədəbiyyatçı olaraq deyirəm, bax, bunun sosial tərəfi hara qaldı? Ədəbiyyat, tarix, Azərbaycan dili hara qaldı? Bir nəfər də durub deyəcək, bura bir dənə sosial sözünü əlavə eləyək, STEMS tapdıq, düzəltdik. Bir nəfər də IT mütəxəssis, bəs bu internet, innovasiya, internet, kompüter, İKT hara getdi? Bir dənə informasiya texnologiyalarında, ICT, MAS, nəsə bir terminləri belə hərfləri düzə-düzə böyüdə bilərik. Əslində, bu görmək istəyən bütün dünya insanının görmək istədiyi bir təhsil formatıdır. Bəli. Ki şagird sinifdə xoşbəxt olsun, şagird sinifdə əylənərək öyrənsin, şagird anlayaraq öyrənsin, şagird tədqiqata məcbur edilməsin, tədqiqata həvəsləndirilsin. Yəni zor ilə get bunu oxu, gəl bu oxumuram. Amma şagird elə bir fikir ver, bəzəncə bu getsin, görüm axı bunun dalında nə var, bunu necə əldə eləmiş olacaq. O prosesdir. Bunu eləməsək və bugün biz Mən gedib bir rayonda, bölgədə, bir kənd yerində, indi sistem sözünü eşitməyən bir
Fədakar müəllimə desəm ki, sən öyrətdiklə boş şeydir, qoy qırağa, təzə proqram gəl, dünya dəyişib, robot uçudurlar göyə, gəl elə sistemə keçək. Adam deyəcək ki, hə, yaxşı keçək, deməli, mən qoca almışam, qoca Koroğlu məsələsi kimi qılıncı atır, daha deyək ki, silahın çıxdığı vaxtı, birazdan geri qabağa görürsün, qılınc yenə hələ də lazımdır. Yəni, o cür yanaşma ilə yanaşsaq müəllimlərə də, bu mövzu da elə kurikulum kimi hələ də nifrətlə anılacaq. Bəli. Amma sistemi sevdirərək, əslində bu sənin dediyin deyib, biraz da bunun içərisində bunu qoysaq, daha fərqli olacaq deməklə, məncə o mövzunun altından çıxa bilərik. Çox sağ olun, Şamil müəllim.